قل الله أعبد مخلصا له ديني. Sual verilir ki, Allahın bəzi adlarını zikr edəndə, əgər o adlar qoyulan insanlar yada düşərsə, bu küfür hesab edilirmi? Yəni, xeyr edilmir. Yəni, ümumiyyətlə, insanın qəlbinə gələn fikirlərə görə, insan onu danışmadıqca insana günah yazılmır. İnsanın qəlbinə yəni, çox şey gələ bilir. Qəlb elə bir məsələdir ki, yəni, insan ona malik deyildir. Və gəlir, fikirlər gəlir. Əsas olan odur ki, ona əməl etməsin və danışmasın. Bəqərə surəsinin axırıncı ayələri nazil olduğu zaman lillahi məfis səməvati və məfil art. Göylərdə və yerdə nə varsa, hamısı Allaha məxsudur. Və in tubdu məfi anfusikum av tuxfuhu yuhasibukum bihilləh. Siz qəlbinizdə olanı aşkara çıxarsanız da, gizlətsəniz də Allah Teala sizi hesaba çəkəcəkdir. Bu ayə nazil olanda, yəni sahabələr dedilər ki, ya Rasulallah, yəni biz gücümüz çatan bir şeyinə mükəlləf olduq. Ona gücümüz çatır, namazdır, gücümüz çatır. Hətta Allah yolunda vuruşmaqdır, ona da gücümüz çatır. Orucdur, gücümüz çatır. Amma bu isə elə bir məsələdir ki, yəni sahili olmayan bir dəniz kimidir. Yəni, o fikirlər, qəlbə gələn fikirlər, yəni, sahili olmayan bir dəniz kimidir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm onlara deyir ki, yəni, Bəni İsrailin dediyi kimi deməyin, eşitdik və asi olduq. Deyin ki, eşitdik və itaat etdik. Və onlar da, necə ki, ayədə keçir ki, Səmi'nə və ata'nə vufranəkə Rabbənə və iləykə masir. Və dedilər ki, eşitdik və itaat etdik, bizi bağışla. Həqiqətən sən bağışlayansan. Və sonraki ayələrdə gəl, Rabbənə lə tuaxidnə innəsinə av axtanə. Ey Rəbbimiz, bizi hesaba çəkmə, cəzalandırma, unutduğumuz zaman, xəta etdiyimiz zaman və Allah-u Teala bəli etdiyimiz zaman. Sonraki ayələr bunun hökmünü aradan qaldırdı. Yəni, və həmçinə Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, İnna Allah təcavüzə li an ümməti amma təhəddəfət bihi anfuzu mə ləm tətəkəlləm av təməl bih. Allah Teala ümmətim üçün keçmişdir, yəni ona görə günah yazılmır, nəfsində olan danışıqlardan onlara əməl etmədikcə və onları danışmadıqca. Yəni, insanın qəlbinə gələn fikirlərə görə bir günah yoxdur, nə qədər ki, insan onu dilinə gətirmir və ona əməl etmir. Və bu da Allah Teala'nın bu ümməti olan böyük rəhmətidir. إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم